Salam dəyərli izləyicilər, mətbəximdə sizləri xoş gördük. Bugün mən sizlərə dadından doyamayacağınız çox dadlı və asan kənd toyuğundan buğlama hazırlayacağım. Keçək hazırlanma qaydasına. Bizə lazım olan ərzaqlar 800 qram toyuq əti götürmüşəm, 8 ədəd orta ölçülü kartof, 1 ədəd baş soğan, 4 ədəd rəngli biber, 1 ədəd acı biber, 3 ədəd pomidor, zövqə görə duz, sarı kök, əridilmiş kərəyağı. Keçək hazırlanma qaydasına. Öncə pişirəcəyim qazanın içərisinə toyuq ətini düzürəm. Kartofları iki hissəyə bölüb toyuq ətinin üzərindən düzürəm. Təmizlənmiş biberləri də halqavari formada doğrayıram. Acı biberi də 3-4 hissəyə bölürəm. Doğranmış biberləri də kartofun üzərindən düzürəm. Pomidoru da halqa formasında doğrayıram. Doğranmış pomidorları da biberin üzerinden düzürəm. Sonda soğanı da halqavari formada doğrayıb pomidorun üzərindən düzürəm. Soğanı özüm üstdən düzürəm ki, bildiyiniz kimi soğan su salır, pişdikcə sulansın, xörəyimiz tez pişsin. Sonda xörəyimizə zövqə görə duz, sarı kök, bildiyiniz kimi sarı kök ədviyyatı çox xeyirlidir. Bol istifadə edin xörəklərdə, ərinmiş kərəyağı, xörəyimizə bir armudu stəkan qaynanmış su əlavə edirəm. Məndə kənd toyuğu olduğu üçün, sizdə kənd toyuğu deyilsə əlavə etməyin. Qazanın qapağını qoyub vamotda 1 saata yaxın pişirirəm. Yeməyimiz artıq hazırdır. Ocağımızın altını söndürüb yeməyimizi servis edirəm. Üzərindən xırda doğranmış kişniş səpirəm. Siz istəsəniz səpməyə də bilərsiniz. Dəyərli izləyicilər, buğlamamız hazır oldu. Ətri bütün mətbəxi bürüyüb. Sizə də məsləhət görəm, siz də hazırlayın. Çox bəyənəcəksiniz. Bəyəndinizsə bəyən düyməsini basmağı, kanalıma dəstək olmaq üçün kanalıma abunə olmağı, yaxınlarınızla paylaşmağı unutmayın. Sağ olun, salamat qalın, gələn videolarda görüşənədək.